20 ildir mən o həyətdə yaşayıram. Bir dəfə mənim qapımı döyüb deməyib ki, burada mənim torpağım var. Buranı mən belə satmışam. Bu ömrü boyu fırıldaq verə-verə mən oranı sat alandan sonra bilmişəm bu necə fırıldaqçı bir adamdır. Kanalımıza müraciət edən Nüşabə Aləmmədova bildirir ki, o 2002-ci ildə 10 sot həyətyanı sahəsi olan yarım tikili ev alıb. Vətəndaş əlavə edir ki, torpağın rəsmi sənədi olmadığı üçün dövlətin pay torpağına aid edilib və bir müddət sonra sənədləşmə zamanı torpaq şikayətçinin deyil, ona torpağı satan şəxsin adına sənədləşib. Vətəndaş qeyd edir ki, bununla bağlı məhkəmələrə müraciət etsə də, 3 məhkəmə onun xeyrinə qərar verib. Lakin bununla belə heç bir nəticə görməyib. Bir il qabaq, 6 ay qabaq ya bir il qabaq dəqiq məlumatım yoxdur. O boşluq zamanı bu adam demək olarsa, bu Kərimov Adil satıb evi mənə. Evi satandan sonra bu şəhadətnamələr gəlib Kərimov Adil yox, Ədilov Adilin adına. Gələndən sonra da bu şəhadətnamələri mən üstündən çox xeylaq keçəndən sonra, illər keçəndən sonra bilmişəm şəhadətnamələr bunların adına gəlib. Mən şəhadətnamələrimi istəmişəm ki, şəhadətnamələrimi versin. Bu, bundan ötər mənə dəfələrlə gəh pul istəyib, gəh həyətdən torpaq istəyib, gəh nə istəyib. Axırı məcbur qalmışıq biz məhkəmələrlə bu hüququmuzu bərpa etməyə, sənədlərimizi almağa və məhkəmələrə müraciət eləmişik. Ədilov da Adilin xanımı, Xatirə xanımın familiyasıdır. Elə o vaxtlarda sədirlikdə, Sovet sədirliyində bu Kərimov Xatirə, Ədilov Xatirənin əmsi sədirlikdə işləyib. Orada nə oyun çıxardıblar, nə eləyiblər, özləri bilər. Yəni bu sənədlər bunların adına gəlib və bizə verməyiblər. Biz biləndə ki, bu sənədlər bunların... Hansı sənədlərlə almışsınız siz yeri? Biz yeri almışıq texpasportdan. Bax, bu texpasport Adil Kərimov Adilin adına olan texpasportdur. Burada evin yaşayış yeridir, evin çertiyocudur, torpağın sənədidir. Bax, burada yazılır 10.26 torpağın, obçi torpağın sahəsi yazılır və burada bütün sənədlərdə, bax, qonşu hasar, evin tikilişi, bax, bu obçi çertiyocudur, neçə sotuq içindədir. Bax, belə bir qeydiyyat vəsiqəsi var və burada qonşu hasar, nə bilim, çaydaşı, nə varsa, hamısı bunun içində var da ki, yəni, biz bundan nə almışıq? Bu deyir ki, mənə tək evi almışsınız. Bu sənədin içində bax, yaşadığımız yer, hasarı, ayaq yolu, darvaza hamısı bu sənədin içindədir. Yəni biz bu evi bu hasarın içində olan torpaqla birgə almışıq. Biz buranı alanda Kərimov Adil bizə bildirdi ki, mənim qardaşım Kərimov Qabil məndən 2 sotuq yer istədi. Mən ona 2 sotuq yer vermədim ki, buradan mən sənə kəsib 2 sotuq yer versəm, buranı gəlib alan olmayacaq. Və bunun sayəsində bu adam bizə illərdir iddia eləyir ki, mən sizə ev satmışam, torpaq satmamışam. Biz bundan sənədləri istədik. Bu sənədlərdən ötər gəh bizdən pul istədi. Gəh orada sənədlər gəlib, deməli torpağın şəhadətnaməsi gəlib 3-1, 7-1. Mənə dəfələrlə dedi ki, mən 7 sizindir, 3 bizim. Dedim ki, yaxşı olsun, gətir mənim 7 sotuğumun sənədini ver. Bu 7-ni də vermədi. Bizdən pul istədi. Bizdən torpaq istədi. Biz bunun bütün qərarları ilə razılaşdıq. Yenə də bu adam bizim sənədlərimizi vermədi, bu sənədləri rəsmiləşdirə bilmədi. Məcbur qalaraq biz məhkəməyə müraciət elədik. Məhkəmələrin qərarı ilə biz sənədlərimizi, bu texpasport alınıb, çıxarış alınıb, bütün sənədlərimizi düzgün qaydada sənədləşdirmişik və yaşamışıq. İllərdir yaşamışıq ondan sonra. Sonra bu öcə mən xəstə oldum. Xəstə olduqda torpağın yarısı satıldı. 3 sotuğu satıldı. Bu 3 sotuq satılandan sonra bunlar bildilər ki, torpağı satılıbdır. Ondan sonra iddia qaldırdılar. İllər keçmiş məhkəməni bərpa elətdilər. Hansı yoldan bərpa elətdilərsə bilmirəm. Və məhkəmələrin qərarını ləğvlətdirdilər. Və bu ləğvdə mənə elə əsas göstərdilər ki, bu qəbələ bu inzibati iş, mülki iş deyil, inzibati işdir. Siz mülki qaydada vermişsiniz. Yəni buna mülki qaydada baxıla bilməz. Ona görə mülki qaydada baxılan işləri ləğv olundu. Biz yenidən inzibati qaydadan öz hüquqlarımızı axtardıq. Şəki İnzibati Məhkəməsinə müraciət elədik. Şəki İnzibati Məhkəməsi araşdırdı. Hətta araşdırılma zamanı göründü ki, aqrar islahat gedən devirdə heç bu Kərimov Adilin adı bu islahatda, bu sənədlərin içində yoxdur. Hələ hakim orada ona sual verir ki, sənə necə olubdur bu sənəd verilib? Sənə hansı
idarə bu sənədi veribdir. Axı sənin bu kökdə adın yoxdur. Necə verib? Deyir ki, verən verib da, siz kimsiz ki? Sən çox bilirsən verəndən. Verən mənə məsləhət bilib ki, mənə verib. Nəysə, bu araşdırmalar sonunda Şəki İnzibati Məhkəmənin qərarı ilə onların aqrar islahatın qərarında onların yeri olmadığı üçün onların adına olan şəhadətnamələrin ləğvi qoyuldu. Sonra Ali Məhkəmə, Apellyasiya Məhkəməsi də Şəki İnzibatini qüvvədə saxladı. Ali Məhkəmə də həmən İnzibati Məhkəməni qüvvədə saxladı. Beləliklə, əsaslı olaraq 3 məhkəmənin qərarı mənim hüququmu bərpa elədi. Bu bərpa olunmuş hüququ Kərimov Adil götürdü. Nəydi məhkəmənin adı? Konstitusiya məhkəməsinə. Bəli, bu ilkin 3 məhkəmədə mənim uduzduğum məhkəmədə mən də konstitusiyaya müraciət elədim. Bax, burada sənədim də var, konstitusiyaya müraciət elədim. Mənə konstitusiyadan cavab gəldi ki, bu bizim işimiz deyil, bizim işimiz olmayan, yəni bu bizim hüququmuz deyil da, biz buna baxa bilməliyik. Yəni burada mənim də hüququm tapdanmışdı. Mən aldığım torpağı, aldığım həyəti, 20 il yaşadığım həyətin sənədlərimi ləğv eləyirlər, sənədimi ala bilmirəm. Və hüququm pozularaq da konstitusiyaya müraciət elədim. Konstitusiyadan da mənə kağız gəldi ki, bu bizim işimiz deyil. Və yenə də mənim 3 dənə, mənim xeyrimə olan, yəni mənim hüququmu bərpa eləyən 3 dənə məhkəmənin qərarı, bu da dövlətin məhkəməsidir, dövlətin qurumudur. Dövlətin verdiyi mənə, məhkəmənin verdiyi mənə 3 dənə qərarı Konstitusiya Məhkəməsinə verərək ləğv elətdiriblər. Konstitusiya Məhkəməsi də burada qüvvədə qalmış 2 dənə Ali Məhkəmənin qərarına görə, Konstitusiya Məhkəməsi burada hüquq pozğunluğu olduğuna görə bunu götürüb, baxıb və əslində Konstitusiya Məhkəməsi bunu araşdırmadan baxıb. Əgər araşdırılsaydı 2 dənə qüvvədə olan Konstitusiya Ali Məhkəmənin qərarı, çünki biri qüvvədə olan Ali Məhkəmənin qərarında bizə bildirilibdir ki, bu mülki iş deyil, bu inzibati işdir. Mən inzibati qayda ilə öz hüququmu bərpa eləmişəm və inzibati yoldan mən 3 məhkəmənin qərarı var. İkinci Ali Məhkəmənin qərarı da inzibati məhkəmənin qərarını, əsaslı qərarını qüvvədə saxlayıb və ona görə qərar çıxardıb. Bu Konstitusiya Məhkəməsi necə baxıb, nə eləyib, hansı şəraitdə baxıb bilmirəm. Mənim zəhmətimi, 20 illik əməyimi, zəhmətimi, yaşadığım həyətin, zülüm çəkdiyim həyətdə, torpaqda bu qərarı ləğv eləyib, 3 dənə qərarı ləğv eləyib. Bu məhkəmələrin yəqin ki, bu hakimlər düzgün qərar verməyib. Necə mən başa düşə bilmirəm, bu da bu dövlətin məhkəməsidir da. Necə ola bilər ki, 3 dənə məhkəmənin Şəki İnzibati, Şəki Apellyasiya və Ali Məhkəmənin 3 dənə əsaslandırılmış qərarını Konstitusiya Məhkəməsi ləğv eləyir və əsassız olaraq mülki işin işi qüvvədə saxlayır. Baxın, mənim əlimdə dövlətin çıxarışı, texniki pasport evimin, həyətimin çıxarışı, bu dövlətin qurumunun verdiyi mənə sənədlərdir və Şəhər İcra Hakimiyyətinin tikili üçün verdiyi sərəncamdır. Yəni, yeni evin tikilisi üçün sərəncamdır. Mən bu evi tikmişəm. Mən 20 ildir o həyətdə onun yarımçıq tikilisini alıb, onun yarımçıq tikilisində yaşamışam. Tikib yerləşdirib ev köçə də bilməmişik. Bax, indi bu dövlətin icra hakimiyyətinin verdiyim sərəncamla mən evimi başlamışam, tikmişəm və imkan vermirlər ki, mən evimi tikim, içinə köçüm. 20 ildir uşaqlarım çatıb, mən qalmışam küçələrdə. Məcbur qalmışam, evimi, eşiyimi tökmüşəm, gəlmişəm şəhərdə kvartirant yaşayıram. Yəni, bu tikdiyim tikilinin sökülməsi qərarını qoyublar, iddia edirlər tikili sökülsün. Bunların güya A1, B1 tikililəri olub, A1, bu A1-i satıb, B1-i satmayıb. Halbuki bunun iddia elədiyi B1 mənə satdığı evin kürsünün başı olub, kürsünün bünövrəsi olub. İndi bu bünövrə sökülüb, yerində ev inşa olunub. O elə bilir ki, bünövrənin hamısı sökülüb və ora yoxlama getsə, araşdırılma olsa bilinəcək ki, evin başında yenə də bünövrənin yarısı orada durur. Onun o iddia elədiyi B1 bünövrəsi orada yarımçıq olaraq durur. Yəni, mən bunun yarısını söküb yerində, çünki o bünövrə köhnəldiyi üçün biz şəhər icra hakimiyyətindən orada o bünövrəyə baxmaq üçün memarı apardıq ki, baxsın, gördülər ki, o bünövrə inşa etmək olmadığı üçün biz o bünövrəni söküb yerində yeni ev başlamışıq. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edir. O, bu məsələnin araşdırılmasını və ona yardım edilməsini xahiş edir. Və mən xahiş edirəm buradan məhkəmələrə və cənab prezidentə xahiş edirəm bir vətəndaş olaraq
Mən dəfələrlə prezidentə də yazmışam, cənab İlham Əliyevə, xanımın Mehriban xanıma da, müəyyən qurumlara da döymədiyim qapı qalmayıb da. Bu işdən ötər ki, mən xahiş edirəm ki, bu araşdırılsın. Mən haqqım olan şeyi istəyirəm, heç kimin haqqına girmirəm. Mən xahiş edirəm. Xahiş edirəm cənab prezidentimdən ki, müəyyən qurumlara məsələn bildirilsin ki, buna düzgün araşdırılsın. Bu yenidən araşdırılsın. Axı bu mənim haqqım olan bir şey, bu devletdəkin qanununda olan boşluqdan istifadə edərək mənə oyun oynayır.